Babaları 1918-ci ildən Göygöldə məskunlaşıb. 1941-ci ilə Urala sürgün edilənə kimi burada yaşayıb. Özü isə Çelabinskdə doğulub və valideynlərinin Azərbaycan, Göygöl haqqında xatirələri ilə böyüyüb. Bir müddət həkim kimi çalışdıqdan sonra 1991-ci ildə Almaniyaya köçərək Münstər şəhərində məskunlaşıb. Söhbət 67 yaşlı Paul Reiten vaxtdan gedir. Bu gün o valideynlərindən qalan xatirələrin izi ilə göy gölə gəlib və bir zamanlar onların yaşadığı evi tapıb. Bu lövə mənim ulu babam Yakup Raitenbacha aiddir. Soldakı ev ona, sağdakı isə babam Adolfa məxsus olub. Atam Yevgeni də burada doğulub. Məndə Yelendorq şəhərinin indiki Göygölün planı var idi. Atam mənə bizim evi də göstərmişdi. Amma bu haqqda az və ehtiyatla danışırdı. Təsəvvür edə bilmirdim ki, bura necə gəlib çıxa bilərəm. Amma 98 yaşında vəfat edəndə dedi ki, evi kimsə tapsa yaxşı olardı. Если бы кто-нибудь нашёл İki ilə əvvəl dünyasını dəyişən atasının son sözlərini vəsiyyət kimi qəbul edən Paul Reitenbach Azərbaycandakı Alman irsini araşdıran Dibruk Azərbaycan Almaniya Mədəniyyət Mərkəzinin köməkliyi ilə evi tapıb. İndi burada xeyli dəyişiklik olsa da, xatirələrindəki doğmalarına aid izləri aşkar edə bilib. <laughs> Atam deyirdi ki, burada böyük dut ağacı olub, amma yoxdur. Qila sağacı var. Görünür artıq quruyub. 80 il keçib. Bir də nar ağacından danışırdı ki, Əmsəoğlu ilə çıxırmışlar. Ağaclardan çox danışırdı. Düşünmürəm ki, bu həmin nar ağacıdır. Amma danışırdı ki, nənəm atamı danlayarmış, nar ilə köynəyinin ləkələdiyi üçün, çünki bunu yub təmizləmək olmurmuş. <laughs> Paulun atababaları Azərbaycanda yaşanmış Almanların iki əsas məşğuliyyətindən biri olan furqon araba istehsalı ilə məşğul imiş. Amma o indi bu fəaliyyətlə bağlı hansısa iz tapa bilməməyinə təəssüf edir. Onlar uzun müddət furqon istehsalı ilə məşğul olublar. Bu çox maraqlı və gəlirli məşğuliyyət sahəsi olub. Dövlətdən də çoxlu sifariş olurmuş. Çünki 1-ci Dünya müharibəsi ilə əlaqədar çox sayda müxtəlif növ nəqliyyat vasitələrinə ehtiyac var imiş. İndi Raytan bağlarının mülkündə yaşayan Almaz nənə və onun ailəsi də evin keçmiş sahiblərinin xatirələrinə hörmətlə yanaşıb, elə qonağı öz yurdunda ehtiramla qarşılayıblar. O gərən qonaqları ata-babası, ulu babası bu vurda yaşayıb, bu, bu rayonla qaldılar evə baxdılar, pavvala baxdılar, evi çəkdilər. Qonaq elədim, çaxdılar, danışdılar. Qeyd edək ki, Göygöldə yaşamış sonuncu Alman Viktor Klein'ın in evi indi muzeyə çevrilib. Burada Azərbaycan da yaşanmış Almanların həyat və fəaliyyətinə aid nümunələr saxlanılır.